Cambridge Universitetinin yeni araşdırması depressiya əlamətlərinin çoxalması nəticəsində bədən çəkisində artım müşahidə olduğunu sübut edib. Plus One jurnalında nəşr olunan araşdırma çəkki və psixi sağlamlıq arasında əlaqəni sübut edib. Cambridge Tibbi Tədqiqat Şurasının Epidemiologiya bölməsinin tədqiqatçıları COVID-19 dövründən başlayaraq Böyük Britaniyanın Cambridge şəhərində yaşayan 2000-dən çox insanı tədqiqata cəlb edib. İştirakçılar Humatherapeutics Limited tərəfindən hazırlanmış Bild proqramından istifadə edərək 2021-ci ilin aprelinə qədər 9 ay davam edib. Alimlər stress və depressiyada pis əhvalda olan insanların qidalanmaları zəyif olsa da çəkilərinin artdığını sübut ediblər.